Xahiş edirik kanala abunə olub like edəsiniz. Prezident İlham Əliyevin fərmanı ilə Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin Mərkəzi İnformasiya Sistemi Elektron Hökumət Sisteminə inteqrasiya olunacaq. Bu barədə trendə nəqliyyat sahəsi üzrə ekspert Eldəniz Cəfərov deyib. Onun sözlərinə görə bu sistemə daxil edilən məlumatlar bir sıra dövlət qurumları üçün də əlçatan olacaq. Bu sistem mövcud olan prosedurların elektronlaşdırılması və mərkəzi bazada cəmləşdirilməsidir. Bildiyimiz kimi Azərbaycan Respublikasının yol hərəkətinin təhlükəsizliyinə dair dövlət proqramı mövcuddur. Proqramda da qəzaların sayının azaldılması istiqamətində və qəza sonrası prosedurların sürətlə icra olunması ilə bağlı müddəalar var. Bu fərman proseslərin elektronlaşdırılması, informasiyaların daxil edilməsi qəza sonrası prosedurların sürətlə və dəqiq icra olunmasına kömək edəcək. Ekspert bildirib ki, elektron bazanın yaradılması gələcəkdə yararsız avtomobillərin ölkəmizdə utilizasiya proqramına və ikinci əl avtomobillərin alqı-satqısına dəstək olacaq. Bugün ölkəmizdə onlayn qaydada avtomobil alqı-satqısını həyata keçirmək çətindir. Amma bu qaydalar mərkəzləşdirilmiş elektron bazada olsa, daxili bazarda ikinci əl avtomobillərin alqı-satqısı asanlaşar. Avtomobilin texniki vəziyyəti barədə tam dolğun elektron arayışın verilməsi təmin edilə bilər. Məsələn, bir vətəndaş digərinin avtomobil alırsa, avtomobilin texniki vəziyyətini sözlə deyil, elektron bazadan öyrənə bilər deyə ekspert bildirib.